Azərbaycana çoxlu-çoxlu salamlar. Artıq neçə gündür buradayıq. 23-cü Beynəlxalq Psixoloji Danışmanlıq Kongresindəyik. Azərbaycan təmsilən gəlmişik. Mən və Elnur müəllim Psixoloji Elmi Tədqiqat İnstitutu adından və təbii ki, bu layihədə Narınc ailəsinin böyük bir əməyi var və bu universitetdə aparılan institutda apardığımız iki böyük tədqiqatı təqdimat üçün gəlmişik və həqiqətən də görməlidirlər ki, biz nə qədər xaricin tədqiqatlarına dayansaq da, onlardan misal çəksək də, əslində öz ölkəmizdə aparılan tədqiqatlar və alınan nəticələrə böyük ehtiyac var və düşünürəm, psixologiya sahəsinin inkişafında bunun əvəzi olmayacaq və bunu da ilk psixologiya elmi tədqiqat institutu elədiyinə görə böyük qürur duyuram və səhv eləm ki, mən də orada elmi işçiyəm. Artıq mən autizmdən bağlı autistik spektr olan 247 uşaq üzərində apardığım tədqiqatı təqdim elədim. Elnur müəllim hal-hazırda təqdimatdadır. Onun da bugün tədqiqatının sunumudur, təqdimatıdır. Çox böyük sevgi var. Şükürlər olsun. Çox dəyərli görüşlərimiz oldu. PDR dediyimiz psixoloji danışmanlıq və rəhbəri 33 ildir fəaliyyətdə olan və Amerikadan sonra ikinci yerə çıxan bu qurumla böyük əməkdaşlıqlar, memorandumlar imzalandı və gözəl layihələr. İnşallah ki, əli dolu gəlirik buradan Xəzər ailəsinə, Təsir ailəsinin ailəsinə və başda Lailə xanıma çox-çox salam deyirəm. Çox öpürəm sizi, çox darıxmışıq. İnşallah tezlikdən gələcək yanınıza. Uğurlar, inşallah hər şey yaxşı olacaq.